Bizə Xəzər rayonunun Mərdəkan qəsəbəsində yerləşən Andromed Tibb Mərkəzini təqdim edirik. Artıq 15 ildən çoxdur fəaliyyət göstərən klinikamız sizin sağlamlığınızı düşünərək peşəkar həkim və müasir avadanlıqlarla təmin edilib. Klinikamızda fəaliyyət göstərən sahələr, kliniki müayinələr, biokimyəvi testlər, hormon testləri, diagnostika, konsultasiya, hidrokolon, azon terapiya, ginekoloq, pediatr və s. xidmətləri həyata keçirilir. Andromed Tibb Mərkəzi olaraq sizə xidmət göstərməkdən qürur duyuruq. Siz sağlamlığınızı etibarlı əllərə etibar edin. Andromed Tibb Mərkəzi sizi düşünərək. Salam əziz tamaşaçılar. Həmişə olduğu kimi bu gün də biz sizin görüşünüzə gəlmişik. Bugünkü verilişdə əlbəttə ki, çox maraqlı qonağımız var. Nərmin xanım, çünki bizim ümumiyyətlə demək olar ki, ən əsas mövzularımızdan biri androloji və ginekoloji problemlərdir. Ona görə də bugünkü qonağımızı da dəvət etmişik ki, androloji və ginekoloji problemləri həll etməkdən ötürü demək, bu barədə əlbəttə ki, danışmaq üçün. Bugünkü qonağımız Bakıxanov qəsəbəsində yerləşən Andromed Tibb Mərkəzinin ginekoloq həkimi Nərmin xanım Qədimovadır. Nərmin xanımın telefon nömrələrini mən istəyərdim efir vasitəsilə qeyd edim. 070 333 14 54 və mən Mirzə Cəfərquliyev Mərdəkanda yerləşən Andromed Tibb Mərkəzinin aparıcı mütəxəssisi, androloq, dermatovenerolog Mirzə Cəfərquliyev. Demək ki, mənim telefon nömrələrim 050 747 57 57. Bugünkü mövzumuz androloji və ginekoloji problemlərdir. Androloji problemlərdə əlbəttə ki, həmişə mən dediyim kimi, androloji problemlərin yaranmasında əlbəttə ki, bir çox xəstəliklər rol oynayır. Bunlar endokrinoloji problemlər, qan damar sistemi xəstəlikləri, virus xəstəlikləri, cinsi yoldan keçən xəstəliklər, stres amili və s. Və biz nə üçün bugün mövzumuzu seçmişik papiloma viruslar? Ona görə ki, bu barədə əlbəttə ki, efirlərdə çox az danışılır və biz fikirləşdik ki, həmkarımızla bu mövzuda ətraflı danışaq və əlbəttə ki, bugün sonsuzluğun, cinsi istəksizliyin, bir çox androloji və ginekoloji xəstəliklərin əmələ gəlmə səbəblərinin başlıca səbəbi olan papilomavirus barəsində danışaq. Nədir papilomavirus? Papilomavirus demək cinsi yolundan keçən xəstəliklərdən biridir. Sadəcə olaraq bəzən səhvən papilomavirusu kandilomalarla başqa bu kimi buynuz qışadan inkişaf etmiş hüceyrələrlə səhv salınır və bunun nəticəsində də əlbəttə ki, yoxlanmadan həmin o papilomalar və yaxud kandilomalar yandırılır və yandırılan zaman yoxlanılmadan əlbəttə ki, bunun nəticəsində həmin o yerlərdə onkoloji xəstəliklər əmələ gəlir və yaxud bu cür kandilomalar və yaxud papilomalar artıq xəstədə başlayır 1-5 artmağa və həmin bu zaman əlbəttə ki, xəstə təşvişə düşür və həkimə müraciət edir. Və həkimə müraciət edən zaman əlbəttə ki, burada əsas birinci rolu oynayan anamnezdir və anamnezdən əlavə onun analizləridir. Çünki analiz vermədən həmin o kandiloma və yaxud papilomalara müdaxilə etdikdə o müdaxilə olunmuş hissələr çevrilib başqa bir xəstəliklərə çevrilə bilir. Əlbəttə ki, mən androloji cəhətdən bu barədə hər şeyi izah edəcəyəm, amma ginekoloji xəstəliklərdə papilomavirusun hansı rol oynadığını və hansı xəstəliklər, hansı fəsadlara gətirib çıxaracağı barədə Nərmin xanım Qədimova danışacaq. Nərmin xanım, çox xoş gəlmişsiniz bizim bu verilişimizə. Yəqin ki, mövzu artıq aydındır. Bir çox tamaşaçılarımıza əlbəttə ki, bu mövzu demək olar ki, təzə bir mövzudur və bu barədə xahiş edirəm, danışa ediniz.
Mən də bütün izləyicilərimizi salamlayıram. Çalışacağıq ki, bugün həm bəylərə, həm xanımlara izah edək ki, bu virustan necə qorunmaq olar və yaxud aşkarlananda onunla necə mübarizə aparmaq olar. Papillomavirus dedikdə, papillomavirus cinsi yoldan keçən bir infeksiyadır. Xanımlar da təbii ki, cinsi yoldan yoluxurlar əksəriyyət zamanı. Və bu virusun belə bir xüsusiyyəti var ki, uzun illər özünü biruzə verməyə bilər və kliniki gedişatdan xəbərdar olmaya bilərlər xanımlar. Papillomavirus dedikdə xanımlarda ən çox qorxduğumuz tiplər var. Bu 16-18-ci tiplərdir. Və burada vurgulamaq lazımdır ki, papillomavirus dedikdə bizim ən qorxduğumuz onkogen mənşəli olanlardır. Çünki burada yüksək onkogen və orta onkogen dediyimiz viruslardan söhbət gedir. Və xanımlarda 16-cı və 18-ci tiplər xərçəngə çevirmə yüksək faktorlu olduqları üçün biz qorxuruq uşaqlıq boynunun xərçəngindən. Və uzun illər təbii ki, bu özünü biruzə vermədikdə və xanımlar yoxlanışsız, müayinəsiz qaldıqda gecikmiş hallarla rastlaşırıq. Və yaxud bəzən də çox vaxt belə olur ki, xanımlarımızın şikayətləri olur. Bu cinsi yolundan keçən infeksiyalar olduğu üçün cinsi yolun ifrazatı çox olanda, axıntılar çox olanda və bu axıntılar müalicəyə tabi olmayanda və ya menstrual siklin pozulmaları, menstrual siklin ortalarında qanaxmalarla müşahidə oluna bilir. Ağrılı cinsi əlaqələr və yaxud cinsi əlaqə zamanı qanaxmalarla müşahidə oluna bilər. Lakin xanımlarımız çox zaman buna çox da əhəmiyyət vermirlər. Düşünürlər ki, yəni bu hansısa bir halla əlaqələndirirlər və çox vaxt həkimə də müraciət etmirlər. Bu hallarda təbii ki, biz rastlaşırıq artıq gecikmiş bir kliniki hallarına. Bu, biz biruzə verdiyi haldan danışırıq, yəni əgər kliniki bir simptom varsa. Çox zaman isə yəni, papillomavirus heç bir simptom vermir, hətta belə ola bilər ki, daşıyıcı bir pasiyent özünün xəbəri olmadan qarşı tərəfi də yoluxdura bilər və bu zaman təbii ki, yayılmış papillomavirusdan söhbət edə bilirik. Xanımlarda papillomavirus aşkarlamağını necə biz müşahidə edirik? Ən tez-tez rastlaşdığımız xanımlarda eroziya olanda müraciət edirlər, yəni uşaqlıq boynunun eroziyası ilə və yaxud gecikmiş artıq qanayan eroziyalarla. Təbii ki, burada artıq bir ginekoloq müayinə etdiyi zaman görür ki, dəyişilmiş hüceyrələr, atipik bir hüceyrələr müşahidə olunur və burada müəyyən analizlər var ki, biz analizlərin nəticəsində HPV screening, pap smear, kolposkopiya bunları etdiyidən sonra dəqiq diaqnoz qoya bilir və diaqnoz nəticəsinə görə artıq müalicəyə də biz başlayırıq pasiyentlərlə. Bəzən də belə olur ki, uşaqlıq boynu üzərində heç bir eroziya olmur və xanımlar ildə bir dəfə uzi müayinəsindən keçərək düşünürlər ki, bütün ginekoloji müayinəni keçmişdilər. Amma bu belə deyil, çünki ultrasəs müayinə zamanı uşaqlıq boynu üstündə baş verən proseslər, dəyişimlər, atipik hüceyrələr heç vaxt müşahidə edilmir. Yəni, bu mümkün deyil uzi aparatı ilə. Ultrasəs müayinədə ancaq uşaqlığın gedişatı, yəni uşaqlıq, yumurtalıqlar, borular bunları görə bilirik. Boruların da çox zaman prosesini biz ultrasəs müayinədə görə bilmirik. Uşaqlıq boynunun üzərində prosesləri isə lakin ginekoloji baxışda ancaq ginekoloji kresloda bir ginekoloq mütəxəssis müayinə etdikdən sonra baş verən prosesləri müşahidə edə bilir. Təbii ki, çox zaman uşaqlıq boynu üzərində eroziyası olmayan xanımlarda belə HPV screening aparılmalıdır. Çünki papillomavirus özünü ən yaxşı halda eroziya biz gördükdə başlayırıq, üstünə düşürük. Yəni, xəstələr müraciət edir o zaman. Çox zaman isə heç bir problem görülmədikdə çox qadınlar müraciət etmirlər ginekoloqlara. Yəni, cəmiyyətimizdə əsas olan problem də budur ki, vaxtında və ya belə deyək, hər hansı bir problemlə üzləşmədən ginekoloqa və başqa mütəxəssislərə müraciət etmirlər. Elə ona görə, Nərmin xanım, biz bu verilişləri təşkil edirik ki,
insanlarda yani anlayış olsun. Yani bu mariflendirmədir. Ve anlayış olsun ki papiloma virusu olan şeydir. Bakın mənə müraciət edir xəstə. Elbette ki beylere aitti bu söz. Qasıq nahiyem, mənim qasıq nahiyemdə ziyillər var. Mən baxan zaman yani görürüm ki bu ziyil deyil, kandilomadır. Ve izah edirəm. Deyirəm bu kandilomadır. Deyir o nə olan şeydir. Başlayıram izah eləməyə. Deyir o hardan yoluxub mənə. İzah edirəm ki, bəli, bu cinsi yolla da keçə bilər, əl təməs vasitəsilə də yoluxa bilər, əşyalardan da yoluxa bilər. Yəni biz tamamilə yəni tamaşaçıları çox belə necə deyim, məlumatlandıra bilərik ki, bu təkcə cinsi yolla ki, düzdür, bu cinsi yolla keçən xəstəlikdir, amma bu məişət yolu ilə də keçə bilər, əl vasitəsilə keçə bilər, yaxın təmas vasitəsilə keçə bilər və s. Və ona görə əlbəttə ki, burada mən verilişimizin əvvəlində xatırlatdım ki, demək, birinci diagnoz burada birinci və birinci onun anamnezidir və xəstənin həyat tərzi, onun ailədə yoldaşı ilə münasibəti və s. və s. Yəni bunların hamısı nəzərə alaraq bundan sonra müayinə etdikdən sonra əlbəttə ki, çox maraqlı bir mənə məsələlər rast gəlir. Özünüz bilirsiniz ki, mənə həm qadınlar, həm kişilər çox vaxt müraciət edirlər, əsas ər-arvadlar. Və mən onların müayinələrini göndərirəm kolposkopiyaya, ultrasəs müayinə və s. və s. Həmişə kolposkopiya deyəndə xanımlar deyir, onun olan şeydir. Hansı ki, mənə qədər və yaxud bizim sizi klinikologa gələnə qədər mən deyim sizə ki, bəlkə o cür xanımların əlində bəlkə bir 15 dənə ultrasəs müayinəsinin cavabı olur, düzdürmü? Düzdür. Amma bir dəfə bu cür xanımları kolposkopiyaya göndərib onlarına hansı problemlər, hansı xəstəliklərin baş verdiyini aşkarlamaq üçün heç bir şey yoxlanılmır. Siz mən bunun bir sirrini açım sizə, nəyə görə? Bir var klinikolog baxış edir və xəstəyə deyir ki, sizdə eroziya var. Təsəvvüzə götürür. Xanım bilmir axı, tez qorxu düşür canında ki, bu eroziya nə olan şeydir. Amma xanımı kolposkopiyaya göndərəndə, kolposkopiyada artıq onun fotoları çıxanda, xanım görür ki, xeyr, burada eroziya da yoxdur, heç bir şey də yoxdur. Və burada artıq həkim xəstə münasibətində pozuntular əmələ gəlir. Çünki artıq xəstəni aldatmaq qeyri-mümkündür. Çünki kolposkopiya göndərsə, orada bütün sirlər açılır. Ona görə də mən məsələn öz fikrimi deyirəm ki, hər hansı bir ginekoloq, əgər ona müraciət etmiş xanımda kolposkopiya etmirsə, bu ginekoloqun səhvidir. Çünki pasiyent bunu bilmir. Pasiyent bilmir kolposkopiya nə olan şeydir. Kolposkopiyanın hansı rolu var? Kolposkopiya nəyə görə olunur? Mən düzünü deyim sizə, hətta bir çox ginekoloqlar var ki, deyək ki, onun nə əhəmiyyəti var? Mənə yəni zəng vurub deyənlər vardı, ona görə deyirəm. Amma biz kolposkopiya zamanı görün nələr aşkarlamamışıq, nə qədər insanın həyatını geri qaytarmışıq. Yəni, demək olar ki, o necə deyərlər, ölümün astanasından qaytarmışıq. Nəyə görə? Çünki kolposkopiya zamanı aşkarlanıb ki, bu xəstədə hansı problemlər var, hansı xəstəliklər var. Yəni, əlbəttə ki, biz burada analiz zamanı bayaq söylədiyimiz kimi bəzi formalarını aşkarlayanda ki, burada onkoloji problemlər var. Məlum şeydir ki, biz onları onkoloji dispanserə və yaxud onkoloji mərkəzə göndəririk ki, yəni xəstə vaxtında müalicə olunsun ki, gələcəkdə onda başqa şiş xəstəlikləri əmələ gəlməsin. Və burada əlbəttə ki, mən indi papiloma virusun ən başlıca günahını, necə deyərlər, hansı xəstəlikdə daha çox günahı olduğunu deyim sizə, bu sonsuzluqdadır. Papiloma virusu olan xəstədə demək olar ki, 90% hamiləlik baş verə bilməz, istər qadında, istər kişidə. Ona görə ki, papiloma virusun demək olar ki, bir çox xüsusiyyətlərindən biri onkologiyaya istiqamətləndirmə kimi bir şey olduğuna görə artıq o xəstə yoluxduqda xəstədə müqavimət qüvvəsini azaldır. Müqavimət qüvvəsi azalanda, immunitet aşağı düşəndə əlbəttə ki, bu virus artıq başlayır inkişaf eləməyə. Necə ki, kandilomalar, papilomalar və s. bu kimi xəstəliklər. Və mən kandilomalar barəsində danışmaq istəyərdim. Bəzən iti uzlu kandilomalarla enli uzlu kandilomaları bəzən həkimlər
kişilerde özlerinde de olur ki səhv salırlar. Baxan kimi deyir elə bu kandilomadı, ama kandilomanın formaları var. İti uclu kandilomalar, enli uclu kandilomalar vs. Ve enli uclu kandilomalar demek olar ki 80-90% sırf zöhrəvi xəstəlikdən yoluxan xəstəliyin ikincili forması kimi özünü göstərə bilir. Məsələn, buna sifilis xəstəliyinin ikincili forması kimi, yəni həm rəngində fərqli olur, çox qarantıl olur və üstü qeyri hamar olur və xəstədə hətta onu yandırsam belə, məlum şeydir ki, onun yerində bir 5 dənə tezdən çıxacaq. Mən məsələn, çox xəstələr müraciət edir, deyir, məndə 2 dənə kandiloma var idi, filan cərrahın yanına getdim, yandırdı doktor, 3 aydan sonra indi bütün qasıq nahiyemi basıb kandiloma. Əlbəttə ki, burada mən səhvi görürəm, hardasa xəstədə də və həkimdə də. Həkimdə günah görmürəm nəyə görə? Cərrah, əlbəttə ki, zöhrəvi xəstəlikləri bilmir. Sadəcə olaraq cərrahın işi kəsmək, doğramaq, tikmək və s. Amma əlbəttə ki, bu sahə ginekoloqlar və dəri zöhrəvi həkimlərinin işidir ki, xəstədə bu xəstəliklər aşkarlansın və aşkarlanandan sonra artıq istiqamətləndirsin ki, bu xəstə hansı istiqamətdə müalicə alsın. Əlbəttə, biz deyirik sonsuzluq. Bəzən bu bayaq söylədiyimiz papillomaviruslar kadınların, özünüz bilirsiniz ki, bir çox cinsi orqanının bəzi yerlərində, çox yerlərində olur və əlbəttə ki, endometriyanın özündə də olur, uşaqlıq yolunda da olur və s. Yəni ki, bunun yerləşməsindən asılı olaraq əlbəttə ki, burada onun müalicə və müayinə metodları. Mən sizə bir söz dinlərim, xanım. Mən özümə bir çox, bəzən belə xəstələr müraciət ediblər. Bir məsələni deyim, bizim bir xəstəmiz bizə müraciət etdi. 7 ildən sonra əlbəttə ki, hamiləlik baş vermirdi və hamiləlik baş verirdi. Onda düşüklər olurdu. Və əlbəttə ki, bu 7 ildə bu xəstədə bir dəfə kolposkopiya olunmamışdı. Bir dəfə ondan pap yaxma deyirik, o yoxlanılmamışdı və s. Və biz götürən zaman aşkarlandı bunda papillomavirus və demək polipin özü. Və bu xəstə özü dedi ki, mən heç bir cərrahiyə məni göndərməyin, xahiş edirəm, özüm alıcı edin. Axır biz başladıq demək bunu immun sistemi qaldırmaqla, bir çox antivirus dərmanlardan istifadə etməklə, azara terapiyaya keçməklə və s. Və müalicənin 4-cü ayında artıq xanım hamilə qaldı və hal-hazırda o xanım 4 aylık hamilədir, biz özümüz onu nəzarət edirik. Nərmin xanım, biz demək papillomavirus barəsində danışdıq. Mən əlbəttə ki, bəylərdə hansı proseslər baş verir və nə tər olur, onu sadəcə olaraq bir qısa danışdım. Və burada mən kəlmə və kəlmə sözlər işlətdim ki, kolposkopiya. Əlbəttə ki, mən istəyərdim ki, siz kolposkopiya barəsində danışasınız ki, bizim tamaşıçılarımıza aydın olsun kolposkopiya nə olan şeydir və kolposkopiya zamanı hansı xəstəlikləri biraz aşkarlaya bilirik. Buyurun. Doktor, siz çox gözəl vurğuladınız ki, bir çox xanımlarımız kolposkopiyanın nə olduğunu belə bilmirlər. Çox zaman isə qəbulda belə müşahidə edirik ki, xanımlarımız gəlir ultrasəs müayinəsi ilə, yəni hazır bir cavabla və biz təklif etdiyikdə ki, ginekoloji baxış edə və ya ginekoloji baxışdan sonra deyəndə ki, sizə kolposkopiya gərəkdir, yəni daha dərin yoxlanış, xanımlarımızın çoxu bunun nə olduğunu belə bilmirlər. Və təbii ki, bizim maarifləndirməyimiz lazımdır, geniş izahat verməyimiz lazımdır. Əvvəla kolposkopiya nədir? Kolposkopiya uşaqlıq boynu üzərində keçirdiyimiz sınaqlar və kolposkopiya əslində xərçəngin və xərçəngin önü proseslərin aşkar etməyimiz üçün bir müayinədir. Və bunu biz müxtəlif cihazlarla edirik və uşaqlıq boynu üzərində məhlullarla işləyirik, yəni sınaqlar qoyuruq. Geniş kolposkopiya dedikdə uşaqlıq boynu üzərində işləyirik biz məhlullarla və baxırıq ki, dəyişilmiş hüceyrələr və bu dəyişilmiş hüceyrələr hansı nəticədə, hansı fonda baş verir, onu axtarırıq. Və kolposkopiya zamanı az öncə vurguladığınız kimi ekranda pasiyent özü də hansı proseslərin baş verdiyini görür. Uşaqlıq boynu üzərində eroziyanın olub-olmaması və ya uşaqlıq boynu üzərində olan kistaların olub-olmaması, dəyişilmiş atipik hüceyrələr və ya müayinə zamanı aşkar etdiyimiz
Atitahipiteliyalar, yəni boyanmamış sahələr belə deyək, onların belə olub olmamasını xəstəyə başa salaraq, izah edərək, göstərərək və foto çəkilişlər apararaq biz bu müayinəni sonlandırırıq. Təbii ki, bu müayinə üçün çoxu zaman, yəni ən yaxşı halda deyək ki, eroziyası olan xanımlar müraciət edir. Və bu da cəmiyyətimizin böyük bir səhvlərindən biridir. Çünki papiloma virusun bir xanımda olması, o eroziya ilə yanaşı getməsi şərt deyil. Bəzən xanımlarda heç bir eroziya olmaya bilər, uşaqlıq boynu üzəri çox sağlam, çox düzgün görsənə bilər, lakin kolposkopiya zamanı və ya götürdüyümüz hər hansı ginekoloji baxış zamanı götürdüyümüz analizlər nəticəsində bu virusu aşkarlaya bilirik. Və bunun üçün də xanımlarımız gözləməli deyirlər ki, eroziya olsun və bu müayinəyə gedim. Xeyr, əgər bir xanımın cinsi əlaqələri varsa, yəni cinsəl həyatı varsa və əsasən də burada vurgulamaq istəyirəm, bir partnyordan çox olan xanımlar, yəni yoluxma riski çox olan xanımlarımız daha çox yoxlanmalıdırlar, daha çox ginekoloji baxışdan keçməlidirlər. Çünki bu virus qaldıqda, yenə də vurğulayıram, bizim qorxduğumuz bu virusda onkogen faktordur. Yəni bu virus 90-100% nəticədə onkologiya çevirir və bu bir mənalıdır, bundan qaçış yoxdur. Və bu gizli qaldıqda bədəndə, orqanizmdə təbii ki, biz bunu vaxtında aşkarlaya bilmirik. Və ən qorxulusu da odur ki, xanımlar bilməlidirlər ki, uşaqlıq boynu heç bir ağrı, heç bir biruzə verməyən bir orqandır. Və bu artıq o zaman bir özünü aşkar edir ki, yəni burada artıq qanaxmalar, cinsi əlaqə zamanı olan qanaxmalar, menstrual siklin, adət halların pozulması, cinsi əlaqə zamanı olan ağrılar, ifrazatın çox olması, çox zaman doktor belə müraciətlər olur ki, yəni mən müalicə almışam, uzun müddətdir müalicə alıram, yəni həkim dediyi bütün hər şeyləri vaxtı-vaxtında etmişəm, amma İfrazat azalmır, axıntı, çirk, qoxu, bunlar azalmır məndə, hətta daha da çoxalır. Və təbii ki, burada artıq mütəxəssis başa düşür ki, yəni gözdən qaçan bir məqam var, nəsə sona qədər yoxlanılmayıb və artıq burada skrininglər təbii ki, lazımdır. Və yoluxan xanımlarla biz necə işləyirik, nə edirik? Təbii ki, ginekoloji baxış. Ginekoloji baxışdan sonra əgər gərəkirsə, kolposkopiya. Kolposkopiya zamanı, təbii ki, kolposkopiyadan öncə və yaxud kolposkopiya baxdıqdan sonra çox zaman deyirik ki, bu da sizə gərəkir. Burada artıq skrininglərdə, hansılar ki, əsasən papiloma virusu yoxlayır. Və əgər gərəkirsə, yəni kolposkopiya nəticəsində gördüyümüz dəyişilmiş hüceyrələr, atipik hüceyrələr varsa, burada artıq biz bioptat götürürük. Və bu bioptatın əkilməsi gərəkir. Yəni, histoloji müayinə deyirik biz buna və gözləyirik ki, onka cavab gəlsin. Yəni, onkoloji hüceyrələrin həqiqətən də olub və dəyişim apardığı var bu proses orqanizmdə ya yox, onu aşkarlayırıq. Və bunların hamısını etdikdən sonra artıq başlayırıq hər bir pasiyentlə, çox gözəl vurguladınız ki, hər bir pasiyentlə individual yanaşma lazımdır. Bəzən isə xanımlar hamilə olduqda bu virusu aşkarlayırlar. Təbii ki, bu artıq gecikmiş bir hal olur. Çünki hamilə qadın bu virusu daşıyıcıdırsa, təbii ki, doğuş zamanı bunu uşağa da ötürmək riski çox böyükdür və təbii ki, uşağa da keçir doğuş zamanı bu. Və bu artıq zəncirvari bir prosesə keçir. Yəni, bəli, bəzən hamilə qalan xanımlar əvvəlcədən yoxlanmadıqlarına görə və məlum şeydir ki, artıq hamilə qaldıqdan sonra onlara ginekoloji baxış çətin olduğuna görə bu virusdan bixəbər olan zaman məlum şeydir ki, kesəriyyə əməliyyatı yox, adi doğuş zamanı həmin o evladına da bu virusu yoluxdura bilir. Mən səhv eləmirəmsə də, düzdürmü? Və ona görə bu hallar olmasın deyə mən həmişə deyirəm ki, mənə həmişə sual verirlər ki, doktor, son sözümüz nədir? Mən həmişə deyirəm ki, mənim arzum budur ki, bizim qapımızda duran insanlar, xəstələr yox, profilaktik yoxlanmağa gələn insanlar olsun. Yəni, əgər bizlərdə belədir, əgər xəstədə ağrı yoxdursa, həkimə getməyəcək. Və ağrı varsa,
bir iki ağrı kesici vuracaksa, həmin o ağrı keçecekse artık yine həkimə getmeyecek. Artık gelecek yekun, o necə deyirlər, artık o bıçak sümüye direnen zaman, onda həkimə gelecek, deyicek, ay həkim, ölürəm, mənə kömək et. Elbette ki, bu zaman yoxlanma zamanı, burada aşkarlanan bir çox xəstəlikləri, xəstəyi dedikdə və deyir ki, axı məndə bu vaxta can ağrı olmuyor. Və bu söz həmişə mənə deyilir. Və mən ona deyirəm ki, bəli, siz gözləyirdiniz ki, ağrı olsun. Ağrı artıq xəstəliyin fəsadlaşmış halıdır. Yəni, adi halda əlbəttə ki, xəstəyə yoluxan zaman sən onun ağrını hiss edə bilməzsən, başqa yani, zamanlar hiss edə bilməzsən, artıq xəstəlik ağırlaşanda artıq siz onu ağrı kimi hiss edirsiniz və həkimə müraciət edirsiniz. Bilirsiniz, bizdə androloji müraciətlərdə də, klinikoloji müraciətlərdə də xəstələrin belə bir həmişə sözü var, doktor, bu vaxtacan ağrımamışam, amma indi ağrıyıram. Və həqiqətən də çox belə bilirsiniz, mənim ürəyim ağrıyır. Mənim ürəyim ağrıyır ona görə ki, mən bütün verilişlərdə, hər bir kanalda çıxan zaman həmişə deyirəm ki, kişilər ildə bir dəfə androloqun müayinəsində olmalıdırlar. Yəni bu nəyə görədir? Bu ona görədir ki, xəstəlik vaxtında aşkarlansın. Məsələn üçün, mən indi öz sahəmdən deyirəm, biz papillomavirustan qoyduq, keçək bir başqa bir mövzuya, yəni ümumi mövzudur da bugünkü verilişimiz. Yəni, xəstədə adenomatoz düyün əmələ gəlir. Əgər o vaxtında aşkarlanırsa, biz onu əridə bilirik, normallaşdıra bilirik. Amma artıq cərrahi kapsula ilə örtülmüş vəziyyətdə, artıq xəstədə demək olar ki, prostatın özü boyda adenomatoz düyün varsa, biz həkimlər onu heç bir şey edə bilmirik. Hətta cərrahlar belə artıq onu tur əməliyyatı yox, açıq əməliyyatdan təklif edirlər ki, bu cür əməliyyatlar olsun və əlbəttə ki, o əməliyyatların axırı da həmişə çox müvəffəqiyyətlə yerinə yetirilə bilmir. Çünki fəsadlaşmış formada istər cərraha, istər androloqa müraciət edən zaman əlbəttə ki, o artıq fəsadlaşmış formada məlum şeydir ki, onun nəticəsi çox qənaət bəxş edici ola bilmir. Və əlbəttə burada mən həmişə söylədiyim kimi, təkcə papillomavirus deyil, cinsi yolla keçən bir çox xəstəliklər var. Mikoplazma, ureoplazma, xlamidi, siflis, qonoreya, trichomonas, kandidanın özü, qardinella və s. bu cür xəstəliklər, yəni bunlar özü bilirsiniz ki, bunlar hamısı cinsi yolla keçən xəstəliklərdir və ona görə də əvvəl biz bunlara zöhrəvi xəstəlik deyirdik. Amma hal-hazırda biz buna deyirik cinsi yolla keçən xəstəliklər və dünyanın bir çox yerlərində mən şəxsən simpozyumlarda olmuşam, konferanslarda iştirak etmişəm və bu barədə çox mövzular danışır. Necə bizdə Azərbaycanda, elə də Türkiyədə, elə də Avropada, elə də Amerikada, yəni dünyanın hər bir yerində mövzu eynidir. Dünyanın hər bir yerində mövzu bu cürdür, yəni ki, biz fikirləşməyək ki, təkcə Azərbaycanda ağrı olan zaman xəstəyə müraciət edir həkimə. Dünyanın hər bir yerində belədir. Yəni, həqiqətən də insanın başı qarışır işləməyə, pul qazanmağa, ailə saxlamağa, uşaq böyütməyə və s. və özü yaddan çıxır. Və mən verilişlərin birində çox gözəl bir söz dedim, yəni bundan sonra mənə çox adam zəng vurdu. Mən dedim ki, yeganə bir şeydir ki, o bizə pulsuz verilir. Bu nədir? İnsan sağlamlığı. Ona görə biz verilişimizin adında qoyduq sağlamlıq və bunu ətraflaşdırmaq, yəni daha da genişləndirmək üçün biz tamaşıçılarımıza ətraflı məlumatlar vermək üçün bu verilişi təşkil etdik və həqiqətən də biz elə mövzular seçib bu verilişlərimizdə danışacaq ki, hansı ki bu vaxta qədər heç bir telekanalda bu mövzularda demək olar ki, məlumatlar verilməyib. Yəni, xalqımızda marifləndirmə çox zəifdir bu sahədə. Ona görə biz bugün papillomavirusun üzərində durduq, amma bundan əlavə mən deyərdim ki, cinsi yolla keçən xəstəliklərin özü də bir bəladır. Amma ne cür bəladır? Əlbəttə, xəstə anormal həyat tərzindən yoluxur cinsi yolla keçən xəstəliyə və nə edir? Ya dostuna müraciət edəcək, ya qohumu hansısa bir həkim, hansı ki bir profildən olmayan bir həkimi müraciət edəcək və yaxud
qeyri profilli apteklere müraciət edəcək, aptekçi ona bir iki dənə davadan dərmandan verəcək, xəstə elə biləcək ki, o sağaldı, amma əslində əlbəttə ki, bayaq söylədiyimiz virusların əmələ gəlməsi üçün xəstədə zəmin yaranır. Nə deməkdir bu? Biz düzdür söylədik ki, papiloma virus cinsi yoldan keçən xəstəlikdir və papiloma virusun yoluxması nədən əmələ gəlir? Bu, bayaq söylədiyimiz kimi məişət, əşya və s. cinsi yoldan keçməkdən əlavə insan orqanizmin müqavimətinin zəifləməsi, yəni burada immun sisteminin zəifləməsi və dururuq bu məsələnin üzərində ki, nə üçün xəstədə immun sistemi başlayır zəifləməyə, nədən əmələ gəlir bu? Çünki xəstə anormal həyat tərzi zamanı hər hansı bir cinsi yoldan keçən xəstəliyə yoluxur və həmin o xəstəyə o dərəcədə antibiotiklər verilir ki, artıq xəstədə antibiotiklərin təsirindən immun sistemi zəifləyir və immun sistemi zəifləyən zaman məlum şeydir ki, orqanizmdə olan bəzi virus xəstəlikləri artıq başlayır oyanmağa. Gerpes 1, gerpes 2, cetamegalovirus və s. Yəni, bunları sadalamaqla qurtaran deyil, ona görə ki, bu xəstəliklər həqiqətən də gözlə görünməyən bir şeylərdir. Ancaq analiz zamanı çox vaxt aşkarlanır, düzdür. Herpes 2 bəzən qadınlarda və yaxud kişilərdə cinsi orqan nahiyyəsində baş verən prosesdir. Onun özünün də əmələ gəlmə səbəbləri cürbəcürdür. Adi əllə görüşən zaman, əgər bir insanda həmin o gerpes 2 virusu varsa, əl verən zaman ötürülür ikinci bir tərəfə. Məlum şeydir ki, bu da ötürülür cinsi orqanlara və xəstədə herpes şəklində, yəni xırda, suluqlu, bir neçə nöqtə varı səpkilərin olması və yandırıcı xüsusiyyəti olmaqla bərabər artıq bu virusun olduğunu özündə bir üzə verir. Xəstə həqiqətən də bilmir ki, bu nədir. Telefonla və yaxud bayaq söylədiyim kimi bir aptekə yaxınlaşır, deyir, məndə belə bir şey var. Aptekçi elə bilir ki, bu xəstədə yəqin hansısa bir irinli nəsə bir xəstəlik var. Götürür ona hansısa antibiotik mənşəli mazlardan verir. Xəstə sürtdüyücə görür ki, xəstəliyi artdı. Xəstə sürtdüyücə görür, xəstəliyi artır və nəticədə müraciət edir mütəxəssisə. Və mütəxəssis əlbəttə ki, bu xəstəliyi görən kimi bilir ki, bu nə olan şeydir. Xəstədə virus xəstəliklərinə qarşı analizləri verilir. Yəni, normal mütəxəssis belə edir. Və həmin o xəstəliklər aşkarlandıqdan sonra həmin hər bir virusun özünə uyğun immun sistemi qaldırmağa aid dərmanlar, antivirus dərmanlar, bilirsiniz gülməli nədir? Bəzən mənə xəstələr rast gəlib ki, onlarda hepatit B və C-yə aid olan antivirus dərmanlardan istifadə olunmuş xəstələr yaxınlaşıb mənə ki, hansı ki onlarda papilomavirus və yaxud adi herpes xəstəliyi olub, həkim ona götürüb hepatit B və C-yə aid olan dərmanları verib, hansı ki onun buna ümumiyyətlə aidlığı yoxdur. Və xəstədə bu ikincili immun sistemin zəifləməsi və xəstəliyin daha da fəsadlaşılmasına gətirib çıxardır ki, hansı ki xəstə artıq normal mütəxəssisə rast gələndə həmin o mütəxəssis bu xəstəni antivirus dərmanlardan, yəni ki, o xəstəliyə aid olan antivirus dərmanlardan istifadə etməklə, immun sistemini qaldırmaqla, ozonoterapiya etməklə və əlbəttə ki, qarşı tərəfi müalicə etməklə həmin bu xəstənin canını, necə deyərlər, bu cür dərdlərdən qurtarmış olur. Biz bayaq verilişin əvvəlində də bu belə bir söhbət dedik, sonsuzluq. Sonsuzluq dedikdə, sonsuzluğu əmələ gətirən səbəblərin əlbəttə ki, bayaq əvvəldə mən söylədim, endokrinoloji problemlər, cinsi yolla keçən xəstəliklər, immun sisteminin zəifləməsi, qan damar sistemi xəstəlikləri olmaqla bərabər, əlbəttə ki, bunların ən başlıcası, demək olar ki, 40% əmələ gələn, sonsuzluğu əmələ gətirən səbəblərin ən başlıcasından biri cinsi yolla keçən xəstəliklərdir ki, hansı ki, bunlar həqiqətdə bunlar qorxulu xəstəliklər deyil. Sadəcə olaraq düzgün mütəxəssis həmin o xəstəlikləri düzgün müalicə etsə, yəni venerolog və yaxud zöhrəvi həkimi, dəri zöhrəvi həkimləri əlbəttə bunu müalicə etsələr, bu xəstəliklər xəstədən tam
necə deyirlər, tam garantiya ilə xəstəliklər azad ola bilir. Fəsad yaratmır. Fəsad yaratmır, bəli. Amma əlbəttə ki, hər bir cinsi yolla keçən xəstəliyin özünə məxsus öz dərmanları var. Yəni, bir antibiyotika hamısına müdaxilə etmək olmaz. Bəzən adi yüngül bir xəstəlikdə mən görmüşəm, xəstəyə yazırlar, 18-20 ədəd təsəvvüzə götürün sistem şəkilində olan ən güclü antibiyotika. Hansı ki, həmin xəstədə artıq o antibiyotikin özündən başqa xəstəliklər əmələ gəlir ki, əlbəttə ki, gələn dəfə o cür xəstə başqa bir xəstəliyə yoluxanda artıq onu müalicə etmək çox çətin olur. Çünki artıq onun orqanizmində həmin o dərmanlara qarşı həssaslıq yaranır. Baxın, Nərmin xanım, bu uzun müddət hər halda biz müşahidə edirik. Balaca uşaqlar bəzən bizdə nəcis analizi və yaxud siri analizi verən zaman bizdə onlarda həssaslıq əmələ gəlir çox sadə bir dərmanlara. Amma o güclü ki, antibiyotiklar var, onların heç birinə həssaslıq vermir. Niyə? Bunun nədir bunun səbəbi? Çünki bir günlük uşağa bir də görürsən ki, lazım olmayan o qədər antibiyotik verilir ki, artıq uşaq anadan olan kimi artıq antibiyotiklə böyüyür və uşaqda hansısa bir xəstəlik əmələ gələn zaman artıq onu bu cür antibiyotiklərlə müalicə etmək mümkün olmur. Və burada biz məcbur oluruq uşaqlarda immun sistemini qaldırmağa, uşaqlarda başqa yüngül tipli dəva dərmanlardan istifadə etməyə ki, çünki o güclülər artıq onun orqanizmini demək olar ki, məhv edir. Bizim qonşuluğumuzda indiyəcən yadımdadır. Arzu olunan bir evlad olmuşdu. Pediatr ona o qədər antibiyotik vermişdi ki, onun böyrəkləri gücdən düşmüşdü və həmin uşaq həyatını həyatdan köçdü. Əlbəttə ki, həkim dedi, məndə günah yoxdur. Əlbəttə, burada günah elə həkimin özündə idi ki, çünki lazım oldu, olmadı. Həmin o antibiyotiklərdən istifadə etdikdə, balaca 7-8 aylıq uşaq nə idi ki, ona 20 qram antibiyotik verəsən. Budur bunun fəsadı. Və indi söhbəti nəyinisinə götürürəm, Nərmin xanım? Nə üçün bu papiloma virus, bayaq dediyimiz kimi herpes, herpes 1, herpes 2, citomegalovirus və s. bu kimi viruslar başladı inkişaf eləməyə. Ona görə ki, anadan olan zaman uşaqlara vurulan bəzi antibiyotiklərin, bəzi güclü dərmanların nəticəsidir ki, orqanizmin müqavimət qüvvəsi zəifləyir və evlad böyüdükdə məlum şeydir ki, artıq onun orqanizmin müqavimət qüvvəsi olmur və əgər 30-40 il bundan qabaqki uşaqlar xəstəliyə 2% yoluxa bilərdilərsə, indiki uşaqlar 40-45% yoluxa bilirlər, çünki orqanizmin müqavimət qüvvəsi zəifdir. Düzdür, bəzən deyirlər ki, mənim uşağım ət də yiyir, meyvə də yiyir və s. və s. Bu ət yemək, meyvə yemək orqanizminin müqavimət qüvvəsini qaldırmaq demək deyil. O, sadəcə olaraq, orqanizmin maddələr mübadiləsini normallaşdırmaqdır. Əlbəttə ki, burada yenə bu, necə deyərlər, müqavimət qüvvəsini artırmaqla bərabər burada maddələr mübadiləsinin dəyişkənliyinə də biz diqqət veririk. Demək, uşaqlarda, uşaq vaxtı demək, evladlarını həddən artıq qeyri-düzgün qidalandırması zamanı, məlum şeydir ki, uşaqlarda qeyri-düzgün qidalanma zamanı bunlarda artıq endokrinoloji problemlər. Çünki nəyə görə deyirəm bunu? Artıq çəkinin özü artıq endokrinoloji problemdir bu evladda. Bəli. Çünki 7-8 yaşında bu uşaqda artıq çəki gəlir 50-60-70-90, mən 110 kiloqramlıq da 7 yaşında uşaq görmüşəm, ona görə gözümün qabağına gətirirəm. Və cinsi yetişkənlik dövründə artıq nə əmələ gəlir? Qızlarda 10-14 yaşında əgər aylıq adət halı baş verməlidirsə, baş verə bilmir. Gecikməsi. Ona görə ki, piylənmə həddən artıq olur. Onlarda androgenlərlə estrogenlərin mübadiləsi qeyri-düzgün olduğuna görə bu proses pozulmuş olur, yəni hormonal problem əmələ gəlir. Eləncəyinə də oğlanlarda 13-14-15 yaşında artıq bunlarda üzdə tüklənmə olmalıdır və bəzi cinsəl simptomlar əmələ gəlməlidir. Hansı ki, bu cür uşaqlarda artıq əmələ gəlmir. Uşağın üzünə baxanda elə bilirsən ki, 10 yaşı var, amma yaşına baxanda görürsən ki, 14-15 yaşı var. Bundan əlavə bu
getirir, çıxarır bunlarda gələcəkdə sonsuzluğa. Mən bu mövzunu ona görə onun üzərinə getirib çıxarıram ki, bütün verilişlərdə deyirəm, evladı dünyaya getirmək hələ bu demək deyil ki, sənin evladın var. Evladı 18 yaşına qədər tam sağlam böyütmək hər bir valideynin borcudur. Yəni, valideyn deyə bilməz ki, mənim imkanım yox idi ki, evladımı 4 yaşında aparım androloqa göstərim ki, görüm onun xayaları yerindədir ya yox. Çünki böyüyəndə, evlənəndə həmin o 10 manatlıq müayinəyə görə o gələcəkdə 100 mində xərcləsə xeyri yoxdur. Və yaxud deyə bilməz ki, mənim 20-25 manatım tapılmadı ki, 11-12-13 yaşında aparım oğlumu androloqa göstərim, görüm onda varikosel var ya yoxdur. Görürsünüz, bunlar hamısı gətirib gələcəkdə çıxarır sonsuzluğa. Və mən əlbəttə ki, burada istiqaməti verdim gələcəkdə oğlanlara, kişilərə və s. və s. Bugünkü verilişimizdə axı bizim ginekoloqumuz Nərmin xanım. Mən sizin telefonunuzu bir də istəyərdim efir vasitəsilə təkrarlayım. 070-333-1454. Bu, bugünkü qonağımız Qədimova Nərmin xanımın telefon nömrəsidir. Verilişdən sonra əlbəttə ki, bu nömrələrə zəng vurub, kiminsə hansı bir xanımın bir sözü, sualı olarsa doktorun özü ilə birbaşa danışıb, suallarınızı verib cavablarını ala bilərsiniz. Nərmin xanım, siz də mən istəyərdim ki, bir, necə deyim, papilomavirustan əlavə xanımlar anadan olmuş qız uşağının 18 yaşına qədər çatdırılmasında nələrə fikir verməlidir? Bu barədə bir xayiş edirəm, danışarız. Çox gözəl vurğuladınız, doktor. Uşaqların daha çox çəkilərinin artıq olması, vaxtından tez inkişafı. Siz oğlanlardan danışdınız, mən qızları indi vurğulayım. Çünki bu tip pasiyentlərlə, qız uşaqları ilə rastlaşdığında artıq çəki nəyə gətirib çıxarır? Təbii ki, birinci hormonal dəyişimə. Burada artıq hormonların nəticələri, analiz nəticələrinə baxanda görürük ki, dəyişmiş olur və bu nəticədə gətirib çıxarır adət halının gecikmələri, pozulmaları, vaxtı-vaxtında görməmələri və daha irəliyə getdiyimizdə, yəni yaş daha da artdıqda, biz artıq ultrasəs müayinədə görürük ki, bu passiv yumurtalıqlara gətirib çıxarır. Polikistoz yumurtalıqları ola bilər və təbii ki, bunların hamısı da gələcəkdə sonsuzluğa qədər gətirib çıxara bilir. Təbii ki, burada artıq fikir vermək lazımdır qız uşaqlarında inkişafa, çəkiyə, hormonlara, vaxtı-vaxtında müayinələrə və qayıtmaq istəyirəm mən yenə də siz dediyiniz o cinsi yoldan keçən infeksiyalara. Təbii ki, xanımlarda da böyük rol oynayır o dəyişimə fikir vermələri, çünki bir, əgər axıntı, el arasında xanımlar buna vaspalenia deyir, yəni soyuq dəymə oldu, yüngül, bunu elədim, aptekdən bunu soruşdum. Bir çox zamanda xanımlar deyir ki, olmazmı ki, siz bizə bir şam yazasız, o şamla bütün iltihabı, vaspalenianı götürək, dərman içməyə və yaxud içir isə bir dərmanla hər şeyi müalicə edək. Təbii ki, bu mümkün deyil. Xanımlarımıza buradan səslənirəm. Çünki hər bir infeksiyanın, hər bir mikrobun öz yanaşması, öz antibiotika, öz dərmanı var. Bunu da biz gözlə görə bilmirik. Təbii ki, bu ancaq laborator müayinədən sonra aşkar olunur. Və hər aşkarlanan bir infeksiyaya qarşı təbii ki, burada tək bir mikrob da olmaya bilər, yanaşı ola bilər çox zaman. Və müalicəni ancaq bu cürə etsək düzgün nəticə ala bilərik. Və səslənmək istəyirəm xanımlarımıza ki, vaginal çirk axıntı varsa, başa düşmək lazımdır ki, bu yalnız vaginada qalan bir proses deyil. Bu, uşaqlığın içərisindən gələn bir prosesdir. Qalxan infeksiya ilə, bəli. Qalxan infeksiyalar və ən çox qorxduğumuz da nədir? Təbii ki, yumurtalıqların iltihabı və daha da çox qorxduğumuz borularda gedən bir iltihabi proses. Çünki bu infeksiyaların belə bir xüsusiyyəti vardır ki, uzun zaman müalicəsiz qaldıqda boruların tutulmasına, bitişmələrə, spaykalara gətirib çıxarır. Bəli, spayka deyirlər. Bəli, və bu təbii ki, nəticədə sonsuzluğa gətirib çıxarır. Və keçmir, yəni bir hamiləlik baş tutması üçün boruların açıq olması lazımdır ki, əvvəla oradan mayalanmış döl gəlib düşməlidir uşaqlığın içinə və sağlam endometriya varsa orada hamiləlik baş tuta bilər. Və bu da yenə də gəlib çıxır o həmən infeksiyalara gətirsək söhbəti.
yəni sırf borularda deyil, yumurtalıqların özünün iltihabı, uşaqlığın içərisində olan dəyişimlər, miyometriyanın belə qalınlaşması, nazikləşməsi və bu da nəticədə adət halının pozulması, gecikməsi və yaxud ayda bir neçə dəfə adət halının görmələri. Adət halının qısalması. Normalde 5-7 gün olursa, bəzi xanımlarda 1 gün olur. 1 gün olur. Və bəzi həkimlərə müraciət edəndə deyir ki, adi haldır. Amma orada ginekoloq sadəcə olaraq mən öz fikrimi deyirəm, düşünməlidir ki, səbəbi nədir? Səbəbi nədir? Bunun səbəbi cinsi yolla keçən xəstəliklər ola bilər. Çünki bunlar artıq bu cür xanımlarda endometrit əmələ gəlib. Bəli. Yəni bu endometritin nəticəsidir ki, onlarda endometri nazikləşir və yaxud qalınlaşır və bu kimi proses baş verir. Endometritin özü də çox, necə deyərlər, asan müalicəyə gələn bir xəstəlik deyil və sonsuzluğu əmələ gətirən səbəblərin başlıcası da o. Hansı ki, mən yenə deyirəm, bizim bu sonsuzluqla məşğul oluruq çox vaxt. Mən, məsələn, çox vaxt xanımların ultrasəs müayinəsindən keçmiş kağızlarına baxıram. Bakıda yenə baxırlar, amma rayon yerlərində, siz inanın, folikulometriya zamanı ancaq folikula baxır, cavabını verir. Bəli. Orada endometriya barəsində bir kəlmə yazmır və mən həmin o həkimlərə zəng vururam. Deyirəm ki, ay ultrasəs həkimi, bu xəstəni müayinə etmiş folikulometriya ilə. Bəs bu endometriya niyə baxmamalısınız? Deyir, onun nə əhəmiyyəti var ki? Baxın, Nərmin xanım, bu hallar olmasın deyə əlbəttə ki, bu verilişləri biz təşkil edirik. Necə deyərlər? Tamaşaçılarımızı marifləndiririk ki, artıq tamaşaçı həkimə müraciət edəndə o məlumatlı getsin. Bəzən ola bilər, həkimin yadından çıxar, artıq onda tamaşaçı həkimin yadına salsın ki, ay doktor, bəlkə məni bir kolposkopiyaya göndərəsən, bəlkə məndən bir pap yaxma götürəsən və s. və s. Yəni, bunlar düzdür, biz verilişdə heç kimi pisləmək fikrimiz yoxdur. Əlbəttə ki, hər bir həkim öz savadının müqabilində iş görür. Yəni, mən bunu heç kimi günahlandıra bilmərəm. Bəzən olur ki, başqa profilli həkimdir, yenə məşğul olur androloji ilə və yaxud can həkimidir, sonradan gedir 3 ay, 5 ay kurs keçir, olur ginekoloq və s. və s. Əlbəttə ki, bunlar yekunda gətirib öz nəticəsini verə bilir ki, bəli, heç bir uzun müddət terapev işləmiş xanım gələcəkdə ginekoloq ola bilməz və yaxud hansısa bir terapevt, hansısa bir cərrah, hər hansı bir başqa bir sahənin həkimi 3 ay, 5 ay kurs keçməklə androloq ola bilməz, dermatovenerolog ola bilməz və s. Hər bir sahənin öz mütəxəssisi var. Və həmişə qeyd etdiyim kimi yenə qeyd etmək istəyirəm ki, Azərbaycanda olan həkimlər dünyanın heç bir yerində yoxdur. Dünyanın ən savadlı həkimləri azərbaycanlılardır. Çünki dünyanı gezən bunları bilə bilər. Allaha şükür, mən dünyanın bir çox yerindəki olmuşam və həqiqətən də simpoziumlarda, konferanslarda diqqətlə mən görmüşəm ki, ən yaxşı həkimlər bizim azərbaycanlılarımızdır. Verilişimizin sonuna əlbəttə ki, yaxınlaşırıq. Mən istərdim ki, yenidən mən Nərmin xanımın telefon nömrəsini təkrarlayım, 070-333-1454. Verilir zamanı, əlbəttə ki, Nərmin xanım danışan zaman onun telefon nömrələri ekranda görülür. Mən birbaşa bir daha necə deyə səsləndirirəm ki, sadəcə olaraq bəzi insanlar zəng vurub onu soruşurlar. Və mənim şəxsi nömrəm 050-747-5757. İş nömrəm Bakı şəhəri, Mərdəkan qəsəbəsi, Beynəlxalq Bankın yanı, Andromed Tibb Mərkəzi. Hər gün səhər saat 8-dən 1-ə qədər işdə oluram. Bazar günlərindən başqa kim müraciət etmək istəsə, buyurub gələ bilər. Və Nərmin xanımın iş nömrəsi, iş yeri Bakı şəhəri, Bakı Xanov qəsəbəsi, 2 saylı doğum evinin yanında Andromed Tibb Mərkəzi. Nərmin xanım hər gün səhər saat 9-dan saat 4-ə qədər işdə olur. Kim müraciət etmək istəsə, buyurub gələ bilər. Əziz tamaşaçılar, bugünkü verilişimiz əlbəttə ki, sona çatır. Bu verilişimiz bizim hər həftənin 6-cı günü axşam saat 8-də televizorlarımızı yandırıb bizim sağlamlıq Mirzə doktor ilə verilişimizə baxmağı unutmayın. Sağ olun, gələn verilişlərə dək.